Ümumiyyətlə insanlara yaxşılıq eləməyin. Niyə görə? Çünki hələ də indiyəcən görməmişəm ki, yeni insanlara, yəni temboli yeni insanlara yaxşılıq eləyirsən və onun qarşılığını görsən. Əgər bir insanlar sizin əvvəlki dostunuz, ailənizdirsə, iki cürə yaxşılıq eləyirsən, ya bura yığıblar səni və yaxud da həqiqətən də çox sevdiyindən yaxşılıq eləyə bilərsən. Amma yeni insanlara qəti olaraq yaxşılıq eləməyin. Çünki elə bir insan görməmişəm ki, yaxşılıq eləsin və onun yaxşılığında cəmiyyətdə hörməti və yaxud da yüksək bir yer alsın. Deyirsiniz ki, bəs internetdə, TikTokda bəs insanlar var, yaxşılıq eləyirlər, gözəl həyatları var falan. Dostlar, bu bir müddətdən sonra artıq biznesə çevrilir. Necə? Tək ki, hər kəs elə bir bizneslə məşğul olsun, yəni onları qınamıram. Mənim də əlimdə imkanım olsa onu eləyərəm. Necə məsəlçin? Bəzi insanlar var ki, doğru düzgün kasıblara yardım eləyə bilmirlər. Çünki bilmirlər ki, kimlərin həqiqətən də ehtiyacı var və elə məşhur insanlara verirlər. Çünki onlar xalqın içindədirlər və kimlərin ehtiyacı var daha yaxşı bilirlər. Məsələn, bir X insanın 10 min manat eləb ki, xərcə pula ehtiyacı var və mən onu başqa insanlardan yığıram və bunu yığdığıma görə başqa bir insan mənə bunu etdiyimə görə əlavə olaraq 500 manat, 1000 manat pul verir ki, ala qoy cübbə, sən də yaşamağa haqqın var, çünki sən bu işlə artıq məşğulsan. Bu bir müddətdən sonra artıq biznesdir. Yəni demirəm pis biznes, çox super biznes. Bu biznes deməyək, bu təşkilatçılıqdır artıq. Çünki varından alırsan, kasıba ehtiyacı olana versən, ortada vasitəçi olursan, öz qazancığın heç vaxt sən aparıb vermirsən. Çünki necə deyirlər, əl tutmaq əlidən qalıb yox. Əl tutmaq elə əlinin dövründə qalıb. Çünki hal-hazırda heç kim elə bil ki, bu işlə gəlirsiz məşğul ola bilməz. Necə ki, sən buradan pul qazanmasan, bunun mayası yoxdursa, necə sən hər dəfə pay eləyə bilərsən başqa insanlara? Demək, ya özün, qazancığın bir neçə hissəsini verirsən, bunu tutaq ki, 10.000, 15.000 pay eləyənlər və gərək milyoner olsun ki, bunları eləsin. Onların da vaxtı olmadığına görə, heç cür bu cürlə videolarla gündəmə gəlmirlər. Məsəl üçün, MrBeast dünyanı hal-hazırda fəth eləyib. Adam öz şokolad firmasını reklam eləyərək, onun üzərindən qazandıqları üzərindən və sponsorlardan aldığı hədiyyələrlə yaxşılıq eləyir. Təşkilatçıdır, kimsə pisləyə bilər, yox. Elə bizim YouTuberlarda, bizim TikTokerlarda eyni işi görürlər. Ona görə də deyirəm ki, yeni tanıdığınız insanlara ortada bir xeyriniz yoxsa, qardaş, yaxşılıq eləməyin. Başı çəkmişlər, başına bu hadisə gəlmişlər, bunu yaxşı bilir və mənə təsdiqləyəcəklər hələlik.